Saatlı rayonundan sürətimiz var. Belə ki, rayon mərkəzindən 14 kilometr məsafədə yerləşən Qaranuru kəndinin bir qrup sakini kənddəki məktəbin qəzalı olmasından şikayətlənirlər. Sakinlər deyirlər ki, Rasim Səfərov adına məktəb 36 ildir ki, istismara verilib. Yalnız 2006-cı ildə məktəb əsaslı təmir olunub, amma aparılan təmir işləri məktəb binasını tam əhatə etməyib. İzləyək. Məktəbin nə qazanxanası var, nə də sanitar qovşağı. Həyətdəki sanitar qovşağı isə bərbat vəziyyətdədir. Dəyişən isə yalnız binanın dam örtüyüdür. Qazanxana barədə isə danışmağa dəyməz. Otaqları odun sobaları ilə qızdırıldığından tüstüsü şagirdlərin gözünü çıxarır. Valideynlər deyir ki, məktəbin qəzalı olması uşaqların həyatını təhlükə altında saxlayır. Bizim məktəbimiz təhlükəli vəziyyətdədir. Mən çox xahiş edirəm. Lazım olan yerlərə müraciət eləmişik. Keçən illəri təhsil şöbəsinin müdürünə xahiş elədik, Günay müəllimədən. Gəldi məktəbimizə baxdı, bax belə arxaya keçdi, hətta orada bir göl var idi, Günay müəllimi oradan keçə bilmədi. O raşotkanı çıxartdıq, ondan sonra keçdi. Məktəb qəzalı vəziyyətindədir. Mən uşaqları rahat orada özüm evdə qala bilmirəm. Gəlirəm ki, ay aman, içəridə elə otaqlar var, yap qəzalıdır. Fikirləşirəm hələ, görürsən uşaqlar salamat oxuyub qutaracaq. Mən bu məktəbdə axırıncı illərimi, bu məktəbdən məzun olmuşam. Çox gözəl şəraiti vardı, atapleni sistemi, əyəq yolları, yəni şərait super idi. Mövcud problemlə bağlı Saatlı rayonunun təhsil sektorunun aparıcı məsləhətçisi Urşan Nuruşov isə mövcud vəziyyətdən xəbərdar olduqlarını bildirir. Birinci dəfə təhsil nazirinin əməkdaşları, Fövqəladə Hallar nazirinin əməkdaşları məktəbə baxış keçirilmiş və qərara gəlmişlər ki, məktəb əsaslı təmir olunmalıdır. Bir də onu xatırladım ki, məktəb 864 yerli idi, valideynlərin də doğrudan narahatçılığına əsas var. Bununla əlaqədar dəfələrlə rayon təhsil şöbəsinə, təhsil sektoruna, rayon icra hakimiyyətinə və nazirə müraciət olunub. Məktəbin yaxın vaxtlarda təmir ediləcəyinə də söz verildi. Valideyn və şagirdlərin isə gözləməkdən başqa çarələri yoxdur.